cidade natal. Há gritos aqui abaixo, estou a ouvir gritos. Baş verən hadisələrdən xəbərdar olmaq, hansısa problemləri müzakirəyə çıxarmaq hüququna malik olmaq, budur jurnalistin peşə borcu. Hədəf doğru xəbər və insanlara kömək etmək. Elə bu səbəbdən də çox vaxt jurnalistika peşə yox, həyat tərzi hesab olunur. Elə Salatın Əsgərovanı da bu peşəyə gətirən, onun ətrafda cərəyan edən hadisələrə biganə qala bilməməsi idi. Salatın Əsgərova 1961-ci il dekabrın 16-sında Bakıda ziyalı ailəsində dünyaya gəlib. 1979-cu ildə Bakı şəhəri Mikayıl Müşfiq adına 18 saylı orta məktəbi bitirib. Elə həmin il Azərbaycan Neft və Kimya İnstitutuna daxil olub. Lakin institutu bitirəndən sonra Salatın ixtisası üzrə injiner yox, Bakı, daha sonra isə Malacaş Azərbaycana qəzetində çalışmağa başlayır. Amma Salatının o içindən gəlirdi, jurnalist olmaq, yazmaq və hətta yadımdadır ki, Allah rəhmət eləsin, valideynləri deyirdi ki, o qəzetin vəsiqəsini alıb gələndə onun həyatında ən böyük toy bayram günü idi və sevinirdi ki, o artıq işə qəbul olunub. Ən çox uşaq evlərindən yazırdı, kimsəsizlərdən yazırdı, onların yanına gedirdi. Bu sahələr onu daha çox çəkirdi. Dağlıq Qarabağ münaqişəsi başlanan dövrdən isə Salatın Əsgərova dəfələrlə döyüş bölgələrinə səfər edir. Hər zaman qaynar nöqtələrdə xəbər çatdırmağa çalışır. 1991-ci il yanvarın 9-u isə növbəti reportajını hazırlamaq üçün Şuşaya səfəri onun son səfəri oldu. Orada bir Rus hərbçisi var idi. Salatın yazılarında da yazmışdı ki, onlar bilirdi ki, ermənilər Qarabağı işğal edən tərəfdilər. Ona görə də Salatın xalqının haqqını müdafiə edən hər kəsi qiymətləndirmək, onlara dəyər vermək istəyirdi. Buna görə də o hərbçilərin birinə söz vermişdi ki, onunla görüşəcək və qəzetə müsahibə alacaq. Salatın əslində gözünün qarşısına almışdı ki, o hər an orada həlak ola bilər, hər an o düşmən gülləsinə tuş gələ bilər. Buna baxmayaraq o heç nədən çəkinmirdi, qorxmurdu. Salatın Əsgərova Laçın-Şuşa yolunun 6-cı kilometrliyindəki Qaladərəsi kəndi yaxınlığında erməni silahlı qüvvələrin qəfil hücumu nəticəsində şəhid oldu. Cəmi 29 il ömür sürən Salatın Əsgərova mənasız ölümdən qorxurdu. Bəlkə elə buna görə də ona şərəfli yaşamaq və şərəfli ölmək nəsib oldu. Hər il dünyada 100-ə yaxın jurnalist həlak olur. Onların əksəriyyəti elə vəzifə borclarını yerinə yetirərkən, qaynar savaş nöqtələrindən xəbər verərkən həyatları ilə vidalaşır. Əfsuslar olsun ki, Azərbaycanın Dağlıq Qarabağ müharibəsi zamanı vətən uğrunda canından keçən hərbçiləri ilə yanaşı jurnalistləri də oldu. Elə Salatın Əsgərova da Azərbaycanın ilk jurnalisti idi ki, Dağlıq Qarabağda həlak oldu. Amma o, təkcə jurnalist yox, eləcə də Azərbaycanın qeyrətli övladı idi.